Bakı və bölgələrdə baş verən ən son kriminal xəbərlərlə növbətçi verilişi efirdədir. İlk xəbərimiz bugün səhər saatlarında Dövlət Neft Şirkətinin Bayal qəsəbəsi ərazisində yerləşən kəndlərin birində baş verən yanğın hadisəsi ilə bağlı da ərazidə əməkdaşımız Ruslan Eldaroğlu olub. Artıq yanğının söndürüldüyü də bildirilir. Dövlət Neft Şirkətinin Bayal qəsəbəsində yerləşən mərkəzi neft yığma məntəqəsinin 14-cü kəndində ilk əvvəl güclü partlayış baş verib. Daha sonra kəndin yerləşdiyi ərazi yanmağa başlayıb. Hadisə yerindən qalxan qatot üstü böyük bir ərazini əhatə edib. Partlayışın gücü o qədər böyük olub ki, 2000 kubmetrlik kənd paramparça olub. Yanğının miqyasının böyüklüyü və strateji ərazi olduğundan əraziyə Dövlət Yanğından Mühafizə Xidmətinin Bakı qarnizonunun bütün yanğın söndürmə briqadaları cəlb olunub. Bundan əlavə hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin, Dövlət Neft Şirkətinin və Bakı Şəhər Baş Polis İdarəsinin rəhbər şəxslərinin gəldiyini də müşahidə etdik. Yanğının baş verdiyi ərazidə çəkiliş aparmağa çalışsaq da təhlükəsizlik xidmətinin əməkdaşları hər vəclə bizə mani olmağa çalışırdılar. Hadisənin baş verdiyi əraziyə yaxın əlavə neftçənlərinin və yaşayış evlərinin olması təhlükənin böyük olduğundan xəbər verirdi. Amma buna baxmayaraq təxminən bir saata yaxın davam edən yanğının genişlənməsinin qarşısını almaq mümkün oldu. Fövqəladə Hallar Nazirliyindən aldığımız məlumata görə partlayan kənd boş olub. Ehtimal olunur ki, partlayış kəndin içərisində olan qaz kondensatının sıxılması nəticəsində baş verib. Bundan əlavə hadisə nəticəsində istər yanğın söndürənlər, istərsə də sakinlər arasında xəsarət alan olmayıb. Faktla bağlı isə artıq müvafiq araşdırmalara başlanılıb. Hələlik partlayışın dəqiq səbəbləri məlum deyil. Bakının bu gecəsi isə bir neçə hadisə ilə yadda qaldı. İlk ondan başlayayım ki, Abşeron rayonu ərazisində avtomobillərin toqquşması nəticəsində bir nəfər dünyasını dəyişib. Abşeron rayonu Masazır qəsəbəsində iki avtomaşının toqquşmasına səbəb olan yol nəqliyyat hadisəsi baş verib. Qəza zamanı Cəfərov Babək Rüstəmoğlunun idarə etdiyi VAZ-2107 markalı avtomaşınla Nuriyev Rüstəm Cəfəroğluna məxsus Hyundai markalı nəqliyyat vasitəsi toqquşub. Qəza nəticəsində Jiguli-də olan bir nəfər sərnişin 26 yaşlı Temirova Fidanə Talıb qızı hadisə yerində dünyasını dəyişib. Şahidlərin sözlərinə görə mərhum qəza anında zərbənin şiddətindən nəqliyyat vasitəsindən bayıra çıxaraq təxminən 10 metr yoldan kənara düşüb. Aldığı xəsarətlər isə onun həyatına son qoyub. Hadisədən sonra əraziyə Abşeron rayon polis şöbəsinin əməkdaşları cəlb edilib. İlkin məlumata görə Hyundai markalı avtomobil Masazır qəsəbəsinin ərazisində sola dönərkən sürücü arxadan gələn avtomobilləri gözləməyib. Masazır qəsəbəsindən Novxanı qəsəbəsi istiqamətində hərəkətdə olan VAZ-2107 markalı maşın isə artıq dönmək üzrə olan Hyundai-yə çırpılıb. Hadisə ilə bağlı Abşeron rayon polis şöbəsinə cinayət işi başlanıb, qəzanın səbəbləri isə təyin edilən avtotexniki və tibbi ekspertizaların rəyindən sonra məlum olacaq. Gecənin digər bir qəzası zamanı piyada vurulub. Hadisə Xətai rayonu Ukrayna dairəsi yaxınlığında baş verib. Qəza zamanı Mercedes markalı avtomaşın yolu keçmək istəyən qadın piyadanı vurub. Yaralı ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Hadisəni araşdıran Xətai rayon polis idarəsinin müstəntiqi Raciv Almazovdan qəza ilə bağlı mövqeyini öyrənmək istəsək də, o bundan imtina etdi. Hətta müstəntiq nədənsə hadisəni törədən sürücünün ad və soyadını belə bizə söyləmək istəmədi. Raciv müəllimin qəza ilə bağlı informasiyanı jurnalistlərdən hansı səbəb gizlətməsi deyə bilmərik. Tək ki, o, qəzanın istintaqını aparan zaman işini qanunlar çərçivəsində görsün və gizli məqamlara rəvac verən hərəkətlərə yol verməsin. Zaqatalada baş verən qəza da bir nəfərin həyatına son qoydu. Sürücünün avtomobili diqqətsiz idarə etməsi nəticəsində 56 yaşlı sərnişin dünyasını dəyişib. Ağır yol qəzası Yevlax-Zaqatala-Gürcüstan magistral yolunun 122-ci kilometrliyində Zaqatala rayon ərazisində baş verib. Balakən rayon sakini Ramin Həsənovun idarə etdiyi Mercedes markalı avtomobil Balakən rayonu istiqamətində hərəkətdə olarkən idarə etməni itirərək ağaca çırpılıb. Nəticədə avtomobilin sərnişini 56 yaşlı Balakən rayon sakini Məhərrəm Mehdili elə hadisə yerindəcə ölüb. Sürücü və iki sərnişin ağır xəsarət alıblar. Xəlilov Füzuli Qasımoğlu 1962-ci il təvəllüdlü Balakən sakini
zamanı ağır kəllə beyin travması, alnının təpənin çox sayılı əzilmiş, cırılmış, didilmiş, sıyrılmış yaraları diaqnozu qoyulub. Hal-hazırda xəstəyə ilkin tibbi yardım göstərilib, vəziyyəti ağır olaraq qalır. Faktla bağlı araşdırma aparılır. Nərmanov rayonu ərazisində isə baş verən yanğın bir nəfərin xəsarət alması ilə nəticələndi. Yanğının gecə saatlarında baş verməsi ətrafda yaşayanlara həyəcanlı anlar yaşadıb. Atatürk prospektində yerləşən yaşayış binasının ikinci mərtəbəsində bir ev yanıb. Hadisə şahidləri yanğın barədə dərhal Fövqəladə Hallar Nazirliyinə məlumat veriblər. Hadisə yerinə gələn yanğın söndürənlər içəri girmək üçün xeyli çətinlik çəkiblər. Onlar mənzilə pəncərənin şüşələrini sındıraraq daxil ola biliblər. Bundan sonra isə alovun qarşısı alınıb. Yanğının qonşuluqdakı evlərə keçməsinə imkan verilməyib. Alov söndürüləndən sonra isə xilas edicilər mənzildə halsız vəziyyətdə olan az yaşlı uşağı aşkar ediblər. Ona ilkin müdaxiləni elə yanğın söndürənlər özləri ediblər. Sonra isə zərər çəkən hadisə yerində olan təcili tibbi yardım briqadasının həkimlərinə təhvil verilib və o xəstəxanaya yerləşdirilib. Hadisədən sonra əraziyə Fövqəladə Hallar Nazirliyinin istintaq və təhqiqat qrupu tərəfindən baxış keçirilib. Hazırda yanğının hansı səbəbdən baş verməsi araşdırılır. Nizami rayonunda isə evdə partlayış baş verib, xoşbəxtlikdən bu hadisə itkisiz ötüşüb. Şəhər içində hadisələri işıqlandıran Anar Qafarovun reportajı. Ötən gecə paytaxtın Nizami rayonu 8-ci kilometr qəsəbəsində qaz sızması güclü partlayışa səbəb olub. Hadisə Bəhruz Uluyev küçəsi F81, mənzil 34 ünvanında Qafar Qafarova məxsus evdə qeyd alınıb. Axşam saatlarında mənzilə gələn ev sahibləri işıq yandıran zaman mənzilin mətbəxində partlayış baş verib. Məlumat daxil olan kimi Əraziyyə Fövqəladə Hallar Nazirliyinin və Nizami rayon qaz istismar sahəsinin əməkdaşları cəlb edilib. Gök gördü qaz sobasını. Açıq qalmasından mətbəxə qaz dolmuşdur. Hətta əşə səbəb abonentin səhlənkarı rüzbatından olmuşdur. Qaz sobasını nəzərəsiz qoymuşdur. Hadisə zamanı xəsarət alan olmayıb, amma mənzilin divarları dağılaraq yarasız vəziyyətə düşüb. Nizami rayon qaz istismar sahəsindən bildirdilər ki, gün ərzində rayon ərazisinin bəzi küçələrində təbii qaz təmir işləri ilə əlaqədar fasilələrlə verilib. Bəli, olubdur. 22 aprel tarixində teleradio və televiziya vasitəsilə abunətlərə məlumatlandırılmışdır. Təmir tikinti işlərinin gedilməsində bağlı qaz təhsilatı fasilələrlə dayandırılacaqdır. Hazırda hadisə ilə bağlı başlanan araşdırmalar davam etdirilir. Mənzildə baş verən partlayışın dəqiq səbəbləri isə araşdırmalardan sonra da məlum olacaq. Növbətçinin isə bu saata çatdıracaqları bu qədər. Xəbər saatımız isə İTV Bucaq verilişi ilə həmkarım Nəzrin Əhmədova davam etdirir. Görüşmək ümidi ilə. Salamat qalın.